Oktay Əliyev qəzada vəfat etdi. Bu üzücü xəbəri sizlərə böhməklərdən heç də məmnun deyilik. Xalq artisti Mehriban Zəki, əməkdar aktyor Elyarə Əliyeva və Soy Productionun rəhbəri Oktay Əliyev ağır yol qəzasında dünyasını dəyişib. Olayın məlumatına görə hadisə Saray yolunda Abşeran rayonu ərazisində baş verib. Qəza nəticəsində ağır yaralanan Oktay Əliyev dünyasını dəyişib. Mehriban Zəki isə xəstəxanaya yerləşdirilib. Dilara Əliyeva'nın səhhətinin qaydasında olduğu iddia edilir.